1988-ci il 17 noyabr. Azərbaycanda SSR-nin heç bir yerində rast gəlinməyən mübarizə başladı. Yüz minlərlə azərbaycanlı Ermənistanın təxribatlarına və SSR rəhbərliyinin ikili siyasətinə etiraz olaraq Bakıdakı Azadlıq meydanında toplaşdı. Bu, Azərbaycanda Milli Azadlıq Hərəkatının başlanğıcı idi. 17 gün aramsız davam edən, milyonlarla insanın qatıldığı bu aksiya həm də keçmiş Sovet İttifaqında ən iri miqyaslı etiraz aksiyası idi. İttifaqın süqutu prosesini araşdıran yerli və xarici tədqiqatçıların böyük əksəriyyəti bu prosesdə Azərbaycanda başlayan hərəkatın mühüm rol oynadığını qeyd edirlər. Dekabrın 4-dən 5-nə keçən gecə ümumxalq mitingi Sovet qoşunları tərəfindən dağıdılsa da, bu Azərbaycanın müstəqilliyinin bərpasında mühim mərhələ kimi tarixə həkk olunub. Moskva Azərbaycan xalqının Milli Azadlıq Hərəkatının qarşısını ala bilmədi. Azərbaycanın müasir tarixi üçün hər şey məhz 17 noyabrda başladı. Bugün bu bayram Zəfər bayramından, Zəfərdən Şuşanın azad olmasından sonra gəlir. Amma əslində 88-ci ildə bütün bu hadisələrin əvvəlində idi və hər şey dirçəliş günündən başlamışdı. Ermənilərin Qarabağ iddiasına cavab olaraq Azərbaycanda fevral ayından başlayaraq mitinglər keçirilirdi, yayda da davam elədi. Amma nəhayət 1988-ci ilin noyabr ayının 17-sində Azadlıq meydanında davamlı bir miting başladı. Bu bir meydan epopeyasıydı, bu bir meydan savaşıydı. Meydan xalqın qəhrəmanlığıydı, xalqın birliyinin göstəricisiydi. Meydan bir məktəb idi. Bütün Azərbaycan neçə milyonlu xalq o məktəbdən keçdi. Artıq 2 ildir ki, Milli Dirçəliş Günü Azərbaycanın ərazi bütövlüyü şəraitində qeyd olunur. 2020-ci il sentyabrın 27-sindən başlayaraq Azərbaycan ordusunun həyata keçirdiyi əks hücum əməliyyatları nəticəsində uzun illər düşmən tapdağı altında olan torpaqlarımız azad edildi. Artıq 2 ildir ki, azad olunmuş bütün ərazilərimiz dirçəlir. Qarabağa və Şərqi Zəngəzurə həyat qayıdır. Mas